Ու ես ուզում եմ առիթը օգտագործել Mən fürsətdən istifadə edərək bir dost məsləhəti vermək istəyirəm. Ermənistan Respublikasına qarşı seçilmiş bu fəaliyyət üslubu işləməyəcək və əksinə nəticə verəcək. Mən onları keçmişdə etdikləri səhvləri təkrarlamamağa çağırıram. Aydındır ki, Ermənistan Respublikası gərginləşməyə getmir və belə bir niyyəti yoxdur. Lakin eyni zamanda əgər məhdudiyyətlər davam edərsə, Ermənistan Respublikası öz problemlərini iqtisadi yollarla həll edəcək. Buna görə də Rusiya tərəfinə müraciət edirəm. Səhv yolla getməyin və erməni xalqını özünüzə qarşı daha çox yönləndirməyin. Çünki Dağlıq Qarabağdan sonra siz artıq Ermənistan Respublikasının xalqını özünüzdən uzaqlaşdırmısınız. Bu addımlar insanları Ermənistan hakimiyyətindən uzaqlaşdırmayacaq. Çünki Ermənistan Respublikasında hakimiyyət xalqı formalaşdırır. Əgər onlar düşünürlərsə ki, qalan imkanları da məhdudlaşdırmaqla Ermənistan hakimiyyətinə zərər vuracaqlar, yanılırlar. Onlar yalnız Ermənistanla Rusiya arasındakı münasibətlərə zərər vuracaqlar. Bundan sonra isə həmin münasibətlərin tənzimlənməsi istiqamətində mənim işim daha da çətinləşəcək.